Ağcabədidə yerləşən Vahid Şadlıq Sarayı toy, nişan, ad günü və digər korporativ tədbirlərin keçirilməsi üçün qapıları üzünüzə taybatay açıb. 650 nəfərlik yaraşıqlı geniş ziyafət salonunda qonaqlarınızı rahatlıqla qarşılaya və əyləndirə bilərsiniz. Hər birinizi xoş gördük. Azərbaycan və Avropa mətbəxinin ən ləziz təamları qonaqlarınızı razı salacaq. Vahid Şadlıq Sarayında quraşdırılan xüsusi işıq effektləri şou göstərisində gözlərinizi oxşayacaq. Sarayın qarşısındakı geniş parking rahatlığınızı təmin etmək üçündür. Əlaqə nömrələri 070 322 22 19 010 330 40 50. Ünvan Ağcabədi rayonu, Şahsevən, Təzəkənd kəndi, Muğanlı, Minaxorlu yolunun üstü.